şəhid anası, məni bağışla. Bayramını təbrik edə bilmədim, qəlbim bəhlə dolu, gözlərim yaşla. Kəsildi tarbətim, gələ bilmədim. Sən, ey şəhidimin məğrur yoldaşı, qurbanam bu adı qürurla daşı. Sızlayır, göynəyir bağrımın başı, ürəkdən sevinib, gülə bilmədim. Sən, dərdli bacı, kədərli bacı, heç yerdə tapılmaz dərdin əlacı. Bilirəm, ağırdı çəkdiyin acı, bağışla, göz yaşım silə bilmədim. Sən şəhid atanın gözcək qızı, sən ey huri qızı, ey mələh qızı, onsuz qarşıladın baharı, yazı, bağışla, dərdini bölə bilmədim. Əziz şəhid anaları, şəhid bacıları, şəhid yoldaşları, şəhid qızları, bayramınız mübarək. Allahdan sizə səbir diləyirəm.